Bir yerde
Buymuz bu, yekə baş. İlan. Bu yekə baş, cəb gözə. Yekə baş, sən bizə dil göstərirsən. Bayaqda dil dirəsirdi. İndi isə dil göstərir. Bu nazlı çəp göz. Dili də bayırsa. Mən gözələm, nazlıyam, nazlıyam, naz-nazlıyam. Mahnılar oxuyuram, çox şirin avazlıyam. Dili də bayırda. Kim? Sən? Yoxsa sən? Kim dil göstərir? Boynuzlu. Uzun dil. Uzun qulaq. Yekə baş. Buna bax. Getmə gözümdən, gedərəm özümdən. Ağzı burnu da qapqara. Qapqara. Mən gözələm, naz-naz. Ağzı burnu qara, naz-naz. Yekə baş. Siz kimə gülürsüz? Yekə baş, buynuzlu, naz-nazıya. Ağzı burdu qara balta dişə. Körsən, görmürsən. Sözüm dətidi, dişim itidi. Yediyim ancaq buzu ətidi. Yediyim ancaq buzu, buzu ətidi. Bu nə səsküydü? Nə görürsün? Burada, bax. Ona bax, görərsən. Bu kimdir? Cəhsiz, balta diş, buynuzlu, yekə baş, ağzı qara. Ələ də dil çıxarır. Bizi ələ salır. Nə yurtucu heyvandır? Yekə baş, cəb göz, yurtucu. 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 Belə heyvana bizim meşədə yer yoxdur. Yırtıcı. Yırtıcı. Bu ki mənəm, özüməm. Bunlar səhərdən mənə gülürlər, yoxsa özlərinə.